Əməkdar artist Aybəniz Haşımovanın bloger qızı Aynişan Quliyeva vəfat edən müğənni Rəhim Rəhimli ilə bağlı xatirəsindən yazıb. Blogger sosial şəbəkə hesabında Rəhimin fotosunu paylaşaraq bir zamanlar onunla eyni xəstəxanada müalicə aldığını bildirib. Rəhim Rəhimlini çox mərhəmətli, gözəl ürəyə sahib birisi kimi tanıyıram. Bir dəfə əməliyyat olunmuşdum. Palatalarımız yan-yana idi. Bildi ki, oradayam. Böyüklük edib məni görməyə gəldi. Mən onun orada olduğunu bilmirdim. O zaman ayaqlarından əməliyyat olunmuşdu. Sağlığı ilə bağlı çox əziyyət çəkirdi, amma bunu bir dəfə də olsa işıqlandırmamışdı. Allah rəhmət eləsin.